İsmailova isə Əli qızı. Mən 2005-ci ilinə gəlmişəm. Uşağım çox gözəl olub. Hər şey öz qaydasını gedirdi bir vaxta qədər. Amma bir vaxtdan sonra hər şey dəyişildi. Evimiz çox gözəl idi. Atam həmişə gəlirdi, başımı qucaqlayırdı. Bəzən anam mənə vuranda öz qabağa keçirdi ki, mənim qızım əl dəymə, o mənim bir qızımdır. Onsuz mən nəfəs ala bilmərəm. Atam mənsiz heç vaxt nəfəs ala bilməzdi. Bir saat harası gedirdimsə, o saat dedi ki, qızım haradadır, mənim qızımı gətirin. Atam mənim balaca yaşlarımdan ruh xəstəliyə tutulurdu. Yəni, ruh xəstə idi. Bəzən heç kimi tanımırdı, mənə tanımırdı. Gedirdim atamı qucaqladım, atam mənə təhlirdi ki, sən kimsən? Evdə yəni, belə problemə çox oldu. Mən özüm baxırdım atam. Atam heç baxmırdılar anam. Nənə heç məktəbə bəzən getmirdim. Atam baxırdım, anam gedirdi, gəzirdi. Evdə idim, atamın halı pisləşmişdi. Dedim ki, anam, atamın halı pisdir, skora çağır. Anam dedi, eyb yox. Onsa axşamdan pis eləyirdi ki, atamın çox pis vəziyyəti. Amma atam iki söz olaydı ki, heç olmasa qızımı buradan göndər də. Hey bunu deyirdi, qızımı buradan göndər. Mən səhər-səhər durdum, məktəbə tək gedirdim həmişə. Bu dəfə tək getdim. Amma içindən təzdən o yoldan qayıdıb atamla sağollaşmaq idi. Və yenə də o yoldan qayıtdım, atamla sağollaşdım. Atamın boynunu qucaqladı. Atam o qədər mən öpdü, elə bil ki, onu bir daha görməyəcək hissi məndə yarandı. Məktəbə getdim. Gələndən sonra gördüm ki, anam var, amma atam yoxdur. Atam öləndən sonra evimizdə belə söhbət başladı ki, sən övladdıqsan, övladdıqsan. Və bundan sonra da öyrəndim və sonra daim atısı mənə dedi ki, sən övladdıqsan. Ondan sonra mən istədim öz valideynlərimi axtarmağa görə, mən qaçırdım dəfələrcə evinə. 10 yaşımdan sonra, 11 yaşımdan olandan sonra da ETV-dən tez-tez qaçırdım. Ondan sonra axırda gördüm ki, ucaq pis durumdayım. Hal-hazırda Kəmalə xanımın salınacağındayım. Daha bilirəm ki, da mənə böyüdən valideynlərin yanına qayıda bilmərəm də. Bilsəm, qayıtsam da yenə də həmən ki, şeylər olacaq. Yəni, bugünkü gündə bilirəm ki, bütün işlərimi həll edəcək. Biri varsa, o da Xoşqədəm xanımdır. Xoşqədəm xanım, istəyirəm ki, siz mənim əsl valideynlərimi tapasınız. Və mən onlara tapam, gedəm onların yanına. Mən öz valideynlərimi bilmirəm, üzlərini heç vaxt görməmişəm. Ancaq mənim içində, ürəyimdə bir suallarım var. Ki, mən niyə atdılar, kimdilər, nəçidilər. Yəni, ancaq bunları demək istəyirəm ki, nəyə günahım var idi ki, mən bugünkü gündə bu yolları çəkib sonra bura gəlmişəm.